pasient Səməd Təməzov bizə müraciət elədi. Efir vasitəsilə Elgiz Ezlənin aksiyasına bizə qoşuldu. Şikayətləri daha çox yanından, üzərindən başlayıb. Bir tərəfdən, sağ tərəfdən ayağına, qasığına vuran ağrı var. Biraz da yeriyən zaman axsadı. Bir də büzdüm ətrafında diz ağrı var, elə mi? Durun, ayağa zəhmət olmasa baxın. Durun. Bu bastığım yerdə var mı ağrı? Aha, tam burası. Bir də burada ağrı var. MRT çəkdik. MRT-də yırtığa bağlı bir səbəb yoxdur. Kanal darlığı yoxdur. Böyük ihtimal ki, büzüm ətrafında olan bir iltihabi bir proses və həmçinin oturaq sinirin piriformis əzələ içərisində sıxılma sindromuna bənzir. İnşallah bugündən başlayacaq müalicəmizi 1 və ya 2 prosedurlar düşünürəm ki, ondan çox fayda görərsizlər. Biz başladıq ilkin prosedurumuza, hansı büzüm ətrafında ağrılar var. Bu prosedur ilə məqsədimiz ağrı kəsici və iltihab əleyhinə olan dərman qarışımını həmin bölgəyə yetməklə oradan iltihabın sorulmasını təmin etməkdir. Bundan sonra ikinci mərhələdə oturaq sinirin keçdiyi əzələrin blokunu eləyəcək. Sağ olsun, bunlardan hər ikisindən fayda görə bilmedirik. Sonra təşəkkür üçün Elgiz Ezliyə yenidən bizə qayıdacaq.